Azərbaycanda qəbristanlıqların salınması, qəbirlərin ölçüsü, onların yerləşdirilməsi ilə bağlı ümumi standartlar tətbiq ediləcək. Dini qurumlarla iş üzrə Dövlət Komitəsinin sədri Mübariz Qurbanlı məzarlıqlarla bağlı yeni qərarın qəbul olunacağını da vurğulayıb. Yeni qaydalara görə qəbirlər üzərində dəbdəbəli daşların qoyulması zamanı ölçüdən kənara çıxılmasına yol verilməyəcək. Qəbristanlıqların salınması, qəbirlərin hansı formada olması və s. məsələlərlə əlaqədar qaydalar var. Bu qaydalar yenilənir. Bu qaydalara görə qəbirlər üzərində dəbdəbəli hansısa daşların qoyulması, ölçüdən kənara çıxılması olmayacaq. Qəbirlər vahid sistemdə, vahid ölçüdə olacaq. Məhrəm ayı ilə bağlı tədbirlər yalnız məscidlərdə keçirilməlidir və dini xarakterli atributlardan məscidlərin içərisində istifadə olunmalıdır. Bununla bağlı Qafqaz Müsəlmanları İdarəsinin fətvası var və həmin fətvada İmam Hüseyn əzadarları üçün Məhrəm ayında keçirilməsi planlaşdırılan bütün tədbirlər və qaydalar öz əksini tapıb. Bu barədə açıqlama verən komitə sədri Mübariz Qurbanlı Azərbaycanda keçirilən yas mərasimlərində tövsiyə edilən yeniliklərdən də danışıb. İslamda bundan bağlı birbaşa göstəriş yoxdur ki, İnsan vəfat edəndə yığışıb kimlərsə orada yemək yesin və s. Bu vacib olanlar var, o dörd elementdən ibarətdir. Bununla bağlı tədbirlər olmalıdır. O ki, qaldı Azərbaycanda bunun ənənəvi olaraq yaşamasına, mövcud olmasına, bu başqa dinlərin təsiri ilə Azərbaycanda yaranıbdır və müsəlman ölkələrinin istənilərinə gedib baxsanız, bu cür mərasimləri siz orada görməzsiniz. Mübariz Qurbanlı oktyabrın 1-nə təsadüf edəcəyi Aşura günündə məscidlərdə qanvermə aksiyalarının keçiriləcəyini də bildirib. Elnur Abdurrəhmanlı, Elmar Nəbiyev, Xaçmaz.